Hafiz bəy, bir daha əmin olduq ki, minalar barədə nə qədər məlumatlı oluruqsa olaq, nə qədər savadlı oluruqsa olaq, yenə də ərazi çirklidirsə mina baxımından, istənilən halda təhlükəlidir istənilən peşə sahibi üçün. Bu baxımdan sizin fikirlərinizi öyrənmək istəyərdik ki, minalarla çirkləndirilmiş ərazilərin təmizlənməsi baxımından hansı mərhələdəyik və hansı açıqlamaları verə bilərik? Çox sağ olun sualınıza görə. Mina təmizləmə sahəsində işlər öz qaydası ilə gedir. Həmişə qeyd edirik bunu. Azərbaycanın müvafiq qurumları minaların təmizlənməsinə cəlb olunub. Bundan başqa yeni bir neçə təşkilat yaradılıb və onlar müvafiq təlimlərdən keçirlər və təlimlər bitirdikdən sonra onlar minaların təmizlənməsinə cəlb olunurlar. Ölkəyə mina təmizləyən texnikalar gətirilir. Ölkəyə minaların təmizlənməsinə cəlb olunmuş itlər gətirilir. Yəni, ölkə minaların təmizlənməsi üçün nə lazımdırsa humanitar mina təmizləmək üçün öz qüvvələri hesabına bunların hamısını həyata keçirir. Ancaq təəssüflə biz də qeyd edirik ki, bugün səhər məlumatı aldıq. Bir mina təmizləyən yaralanıb, bir neçəsinə psixoloji yardım göstərilir. Bu da bilirsiniz ki, beynəlxalq mina təmizləmənin standartlarına uyğun olaraq həmin şəxsin yanında olmuş şəxslər, bu və ya digər dərəcədə mina partlayışının dalğasına düşmüş şəxslər psixoloji, tibbi müayinədən keçirilməlidir, onlara psixoloji yardımlar göstərilməlidir. Bu nəyi göstərir? Bu onu göstərir ki, ərazilərimiz həqiqətən artıq dərəcədə sirlənilib, minalarla partlamamış əri sursatlarla. Əgər mina təmizləyən şəxs mina düşürsə, mina qurbanı olursa, mülki şəxslər bundan nəticə çıxartmalıdırlar. Bundan bizlər üçün bir nəticə çıxartmalıdırlar ki, icazə verilməmiş ərazilərə getmək olmaz, qadağandır. Həmin ərazilərdə çalışan, infrastruktur layihələrində çalışan insanlar isə onlara verilmiş təlimatlardan, qərarlardan kənara çıxmamalıdırlar. O ki, qaldı bizim problemin beynəlxalq miqyasda daşınmasına, bu bizim təşkilatın gündəlik işidir. Biz əlaqədə olduğumuz bütün beynəlxalq təşkilatlarla, donor ölkələrin nümayəndələri ilə, xarici ölkələrdəki bu problemlə məşğul olan hökumət təşkilatları ilə mütəmadi əlaqədəyik. Ölkədə bu sahədə görülən işlər barəsində onları məlumatlandırırıq və bir xahişimiz həmişə ondan ibarətdir ki, bu problemin həll olunmasına bizə kömək göstərsinlər. Həm istər maliyyə cəhətdən, istər maşın mexanizm cəhətdən və digər sahələrdə. Hafiz bəy, burada həm də diqqət çəkiləsi məqam olan ibarətdir ki, minaya düşən şəxs anamanın əməkdaşıdır. Yəni, sıradan bir vətəndaş olsa, həmin təlimatlarla tanış olmasa, hansısa şəkildə onun səhvən minaya düşdüyünü təbii ki, diqqətə çatdıra bilərik. Düzdür, bu erməni cinayətidir, bu ayrı bir məsələ, bu beynəlxalq ictimaiyyətdə işıqlandırılır. Yəni, bunun üçün əlimizdən gələn eləyirik, amma anam əməkdaşları, özləri nə qədər peşəkardılar bu işdə və niyə öz həyatları bu qədər təhlükə altına düşür? Anam əməkdaşları kifayət qədər peşəkardılar və onlar öz işlərinin öhdəsindən layiqincə gəlirlər. Ancaq mən sizə açığın deyim ki, bu tək bizdə yox, dünyanın müxtəlif ölkələrində də mina təmizləyənlərin mina qurbanı olması faktları olur, zaman-zaman olur və görünür bu bizdə də müəyyən müddət ərzində olacaq. Yəni, maksimalist olmayaq, amma biz buna baxmayaraq bütün təhlükəsizlik qaydalarına, istər anamayan əməkdaşları olsun, istər digər qurumların mina təmizləməyə cəlb olunmuş əməkdaşları olsun, bu təhlükəsizlik qaydalarına ciddi əməl etməliyik. Bilirsiniz ki, bir müddət bundan əvvəl də Fövqəladə Hallar Nazirliyinin bir mina təmizləyəni mina qurbanı oldu. O daha ciddi yaralar aldı, çox təəssüf ki. Bu onu göstərir ki, təhlükəsizlik qaydalarına bir də xüsusilə qeyd edirəm. Ciddi əməl olunmalıdır. Bu hadisə də yəqin ki, anama tərəfindən araşdırılacaq, müvafiq orqanlar tərəfindən araşdırılacaq və müəyyən nəticələr çıxartılacaq. Məndə olan məlumata görə bugünkü hadisə baş verən ərazi işlək bir ərazi olub, orada gediş-gəliş olub və hansı səbəbdən bugünkü hadisə baş verib, o yəqin ki, ciddi araşdırılacaq.